Salam əziz izləyicilərim. Bugün mən hazırlanması çox asandı olan, dadı çox ləzzətli qarışqa yuvası tortu hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlamasına bunun üçün bizə lazımdır 2 ədəd yumurta, 5 xörək qaşığı şəkər tozu, 1 paçka bura vanil əlavə elədim, 250 qram xama, 150 qram yumuşaq halda yağ əlavə edirəm. Kərə yağı da ola bilər, margarin də, fərq etməz. Bunları qarışdırıram belə. Yarım çay qaşığından da az duz əlavə elədim. Haradasa 4-də 1 çay qaşığı qədər duz idi. Və burada 200 qramlıq stəkandan 4 stəkan yarım undu, bir az hissəsini bura əlavə edirəm. Və 1 çay qaşığı dolu qabartma tozu. Unun qalan hissəsini də əlavə edirəm. Yumuşaq ələ yapışmayan bir xəmir alınmalıdır. Baxın, belə bir kövrək xəmir alınır ələ yapışmayan. Xəmiri 3 hissəyə böləcəm. Üç dənə kündə hazırladım və soyuducuya qoyacağım xəmiri üzərini örtüb soyuducuya qoyacağım xəmir haradasa bir 2 saat soyuducuda qalsın. Xəmir biraz belə bərkiyibdir və bişirəsi listə rəndədən bu cür keçirirəm xəmiri və sobaya qoyuram 180 dərəcədə haradasa bir 10-15 dəqiqə bu cür belə qızarır. Nazik qat qoymaq lazımdır ki, incə bir belə qırıntılar olmalıdır. Çox kövrək bir piçini kimi belə xəmirlər olmalıdır. Nə qədər xəmir kövrək və incə belə alınsa, bir o qədər həm tortdu, ya da piçini hazırlasaz bu cür xəmirdən çox kövrək bir xəmir alınmalıdır. Burada 150 qram yumuşaq kərə yağı idi. Üzərinə bir banka yarım bura qatlaşdırılmış bu cür belə bişmiş süd əlavə elədim. Və mikserlə bunları belə tam qarışdırıram. Baxın, bu cür krem alınmalıdır və kremimiz belə hazırdır. Xəmirlər tam soyandan sonra kremi üzərinə əlavə edəcəyik. Baxın, bu cür belə xəmir tam soymalıdır. Üzərinə 300 qram doğranmış belə qoz ləpəsi əlavə edirəm. Zövqə görə qozu istəsəz bir az artıq da edə bilərsiniz. Qozu çox olduqca daha da dadlı alınır. Və kremi də bura belə əlavə edib, bunları belə qarışdırıram. Qəşəng qarışmalıdır ki, krem tam xəmirə qarışmalıdır yaxşı. Və yığası qaba belə strik çəkmişəm içəri hissəsinə. Və xəmiri bura belə əlavə edirəm. Və qaşıqla belə
sıxlaşdırmaq lazımdır ki, kip olsun. Kəsən, əgər boş olsa, kəsən vaxtında tam dilim çıxmaya bilər və bölünüb qırıla bilər. Ona görə qaşıqla belə kipləşdirmək lazımdır. Həm də piçeninlə, qırıntılarla qatlaşdırmış süd kremi qəşəng qarışıb və belə kip bir alınsın. Hazırlayandan sonra belə hansı ki qaba götürəcəksiniz, belə çövürürəm. Və bu cür belə hazır olur. Çox rahatdır bu tortu yığmaq, hazırlanması. Üzərinə zövqə görə xırda doğranmış bir az narın qoz ləpəsi əlavə edirəm. Hətta xəmirini içərisinə də şokolad da əlavə edə bilərsiniz. Xırda şokolad doğrayıb əlavə edə bilərsiniz. O da çox dadlı alınır elə. Və mən üzərinə rəndədən keçirəcəm şokolad. Bu cür bir az üzərini belə bəzəyirəm. Zövqə görə üzərini istədiyiniz üçün belə bəzəyə bilərsiniz. Tortumuz tam hazırdır. Daha da belə hündür, belə dərin qabda edə bilərsiniz, daha da belə hündür çıxar ya da bu cür bir az belə yastıb eləyə bilərsiniz. O da yenə zövqə görədir, amma bu yetərincə hündürlüyü var. Ona görə nə qədər çox hündür eləsəz, kəsib çıxartmağa bir az çətin olur. Ona görə bir az bu cür yastı da daha qəşəng alınır. Tortumuz çay süfrəsinə tam hazırdır. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.